Reala baxırsınız. Artıq ötən gün axşam saatlarından etibarən yağan qar bir sıra problemlərin yaranmasına səbəb olub. Bunlar daha çox yollar və nəqliyyatla bağlıdır. Demək olar ki, yollar tamamilə buz bağlı və ictimai nəqliyyatın intervalında gecikmələr yaranıb. Hazırda biz paytaxtın Nərmanov ərazisindəyik və bizim həmsöhbətimiz Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mais Ağayevdir. Mais müəllim, xoş gördük. Ümumiyyətlə, məlumat verərdiniz, bu yolların buz bağlaması, ictimai nəqliyyatın, yəni avtobusların hərəkətində hansı çətinliklər yaradıb? Bəli, qeyd etdiyiniz kimi, ötən gün axşamdan müşahidə olunan qarlı çoxunlu hava şəraiti ilə əlaqədar olaraq, bu günləri səhər saatlarından başlayaraq, artıq paytaxtın əksər ərazilərində, xüsusən də enişi yoxuşu hissələrdə, körpülərin üzərində, tunellərin çıxışlarında nəqliyyat vasitələrinin hərəkətində çətinliklər yaranmışdır və bu çətinliklər təbii ki, ictimai nəqliyyatın fəaliyyətinə də mənfi təsir göstərməkdədir. Səhər saatlarından bütün müntəzəm və ekspres xəttlər üzrə xəttlərə avtobusun çıxışında hər hansı bir problem yaşanmamışdır. Lakin avtobuslar yollardakı vəziyyət səbəbindən belə deyək də gecikməklə hərəkət edirlər. Xüsusilə mən hansı ərazilərdə hazırda yollar buz bağlayıb həmin ərazilərə getmək istəyirdim. Məsəl üçün Yeni Günəşli, Yeni Yasamal, Hövsan, Şüvəlan, Binə, Badamdar, Xırdala, Mehdabad, Digah, Masazır dairəsi, Kürdaxan yolu, Baksol yolu kimi tanıdığımız ərazi, eyni zamanda Biləcəri enişli, Zığ yolu, Salyan şosesi, Bibi Heybət yolu və Bakı dairəvi yolu və eyni zamanda şəhərin mərkəzi hissəsindəki əksər küçə və prospektlər hazırda olduğumuz Təbriz küçəsi kimi fikir verirsə, yolun hərəkət səsi buz bağladığından nəqliyyat vasitələrinin, o cümlədən ictimai nəqliyyat vasitələrinin hərəkətində çətinliklər müşahidə olunmuşdur. Qeyd etmək istərdim ki, ekspres xəttlər üzrə avtobusların, bilirsiniz ki, həmin ekspres xəttlər üzrə avtobuslar əsasən metro stansiyaların qarşısındakı dayanacaqda saxlayır, amma sərnişinlərimizin yolda avtobus gözləməməsi və rahatlığını təmin etmək məqsədindən Bakı Nəqliyyat Agentliyi rəhbəri tərəfindən qərara alınmışdır ki, ekspres xətti üzrə avtobuslar aralıq dayanacaq məntəqələrində də sərnişinləri mindirib düşürsünlər. Bununla əlaqədar Vahid Dispeçer Mərkəzi tərəfindən sürücülər SMS məlumatlandırma sistemi vasitəsilə artıq məlumatlandırılmışdır. Eyni zamanda mən qeyd etmək istərdim ki, bu günləri aparılan müşahidələr onu deməyə əsas verir ki, yollarda əsas problemlərdən biri də nasaz nəqliyyat vasitələrlə bağlı olan problemlərdir. Nəqliyyat vasitəsi qarlı və buzlu hava şəraitində uyğun olmayan məsələlərlə bağlı. Çünki bəzi sürücülərimiz təəssüf ki, nəqliyyat vasitəsinin təkərlərini və digər hissələrini bu cür qarlı, şaxtalı havaya uyğunlaşdırmayıblar və onların hərəkətində çətinliklər yaranır. Çünki onlar yolun hərəkət hissəsində nasaz vəziyyətdə qaldıqda artıq ictimai nəqliyyat üçün də əlavə çətinliklər yaradırlar. Belə hallar bu günləri Heydəli prospektində müşahidə olunmuşdur. Belə hallar bu gün Ziya Bünyadov prospektində müşahidə olunmuşdur. Koroğlu Nəqliyyat Mübadilə Mərkəzindən bağlı da məqamı diqqətə çatdırmaq istərdim ki, bilirsiniz ki, gün ərzində təxminən bir 350 mindən çox insanın istifadə etdiyi bir məkandır. Koroğlu Nəqliyyat Mübadilə Mərkəzində sərnişinlərin və avtobusların rahat və təhlükəsiz hərəkətini təmin etmək üçün bir sıra tədbirlər həyata keçirilmişdir. Artıq gecə saatlarından mərkəzin ərazisində buzlaşmaya qarşı tədbirlər görülmüş, duz və qum qarışığı əraziyə səpilmişdir və nəticədə bu gün səhər saatlarında da hazırki vaxta qədər də sərnişinlər rahat şəkildə həmin ərazidən istifadə edə bilirlər. Təşəkkür ətraflı məlumat üçün. Qeyd eləyək ki, artıq 14 saata yaxındır ki, ötən gün axşam saatlarından etibarən paytaxt Bakıda və bölgələrdə qarlı hava şəraiti hökm sürür. Bu hava şəraiti yollarda və ictimai nəqliyyatın hərəkətində bir sıra problemlər yaradıb. Belə ki, yolların buz bağlaması səbəbilə avtobusların intervalında gecikmələr yaranıb və bizim hazırda yanımızda dayanan şəxs, yəni Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mais Ağayev həmin gecikmələrin səbəbini açıqladı. Realı izləməkdə davam edin.